Sən əgər kitab dinləyən olmanda xəbərsiz sizə dəyin gəlatdı. Xoş. Bizim məhəllədə şundaq bir insil bir yigit bolurğan, qadaq bolğan bu yigit bizim xoşluğumuzdan çiraylı qızını yaxşı görüb qaldı. Lakin bu qızını görsə yeyə gəp qılamaydı ikən. Hə. Ya hətta tikilibmi qarayamaydı ikən. Şunlar məhəllədikilər bunu bayqab qılıb bu şiksinin kəyindən gəp sözlərini toqdurmuş gəplərini qılıbdı. Bunun sidimğan yigit dərslərini naqş qılıb etib gündəlik qızın dərəzinin sözün kitəməyilğan bolub qaldı. Oy, hazır məşindaq şam bağını kətdi. Əlbəttə bəkən. Tova. Аңызың келатамда сынақшыны? Ондақ өз бұнақшы чоқым есер сынақшы болды бұр емін, ә? Қаран, ана бұнақшының өзімі сәйіні бір күтіп қалды, әне? Әне, әнәмәт! Жәп болыпты мәлді, жәп болыпты Мені қатылаптырының әжет болыпты Yap bulursun herhalde, yap bulursun Mağara atın yenine, yap bulursun Beni uğrak yenilince gel yenine Mağara atın aşkında gül yenine Beni uğrak yenilince gel yenine Bana karap çıraşkanda gül yenine Minik tep yol boyda turdanına Yap unuttum elbe yap unuttum Yap unuttum elbe yap unuttum Mini takmak turdanına yap unuttum Yap unuttum
Үгінішке, құрсатнан өткімен. Рахмет, әліңіздер.